Fransanın Daxili İşlər Naziri Gérald Darmanin Parisdə iki jurnalistə qarşı hücumu terror aktı adlandırıb. Aydındır ki, bu terror aktıdır. Bu küçədə baş verib. Onlar terrorçular kimi hərəkət ediblər, nazir deyib. Şübhəsiz ki, bu ölkəmizə jurnalistlərə qarşı yeni qanlı hücumdur, deyə Darmanin bildirib. O, terrorçuların fransız identikliyini məhv etmək istədiklərini də vurğulayıb. Xatırladaq ki, sentyabrın 25-də Parisdə Charlie Hebdo jurnalının keçmiş redaksiyasının yaxınlığında naməlum şəxslər yoldan keçən jurnalistlərə bıçaqla hücum ediblər. Fransanın baş naziri bildirib ki, zərər çəkənlərin həyatı təhlükə altında deyil. Fransa prezidenti Emmanuel Macron hücum barədə məlumatlandırılıb və vəziyyəti izləyir.